Bəli, danışıqlar fayda verməsə, dünya liderlərinin vasitəçilik təklifləri işə yaramasa, müharibə davam edəcək və itkilərin sayı daha da artacaq. Hər zaman olduğu kimi müharibənin səbəb olduğu faciələrin qurbanı dinc əhali, xüsusən də körpələr olur. İnsanlar yurt yuvalarından didərgin düşür, ailələr darmadağın olur, parçalanır. Anlaşa bilməyib silaha əl atan böyüklərin kiçiklərə yaşatdığı ağrı acılarla bağlı hər gün sosial şəbəkələrdə ürək dağlayan kadrlar görürük. Elə bir görüntü ki, baxanın gözü, eşidənin ürəyi parçalanır. İndi təqdim edəcəyimiz süjetdə İrpendə lentə alınan kadrlar Rusiya-Ukrayna müharibəsinin ən qəddar simasını bir daha göstərir. Gah atasını qucaqlayır, gah da yumruqlamağa başlayır. Arada yenə nələrsə deyir, yenə ağlayır. Günümüzdə sosial şəbəkələrdə trend olan bu görüntülər hər hansı filmdən fragmentlər deyil, real həyatdan çəkilmiş kadrlardır. İrpendə qeydə alınmış bu mənzərə Ukrayna müharibəsinin ən təsirlilərindən biridir və hələ hamısı deyil. Müharibənin acı üzünün təsviri olan, ürək parçalayan bu görüntülər Ukraynalı polisin təhlükəsiz yerə aparılan körpə oğlu ilə vida səhnəsidir. Rusiya-Ukrayna müharibəsinin dəhşətini bütün çılpaqlığı ilə göstərən bu görüntü əslində hikkəsi boyundan böyük olanları, oyun oynayanları sızlatmalıdır. Əgər ürəkləri və vicdanları varsa təbii ki. Onlar oyuncaqla oynamalı olan bu körpələri təkcə uşaqlığından deyil, həm də həyatlarından məhrum ediblər. Enində sonunda bunun cəzasını da çəkəcəklər nə baxsa. Amma indi körpələr, onların doğmaları çəkirlər bu cəzanı. Bu kadrlar bir daha göstərir ki, müharibə təkcə döyüş meydanında vuruşanların itkisi faciəsi deyil, həm də onların ailələrinin, doğmalarının faciəsidir. Təsəvvür edirsinizmə, 14 gün ərzində nə qədər körpə həyatını itirib bu müharibədə? Öldürülüb, böyüklərin siyasətinin qurbanı olub, rəsmi açıqlamalarda bu 34-dür. Qeyri-rəsmi səslənən rəqəmlər isə 50-dən artıqdır. Yaralananların sayının isə 75 olduğu bildirilir. Bununla yekunlaşırmı itkilər? Yox, əlbəttə. Bu müharibənin vurduğu yara, yaşatdığı mənəvi-psixoloji sarsıntı təkcə böyüklərin deyil, elə körpələrin yaddaşından da uzun illər silinməyəcək. Sabah onların psixologiyasında baş verəcək problemlərin yaranması, aqresiyanın yaranması, kəkəlləmənin yaranması, körlüğün yaranması və görürsünüz ki, şaxəli şəkildə bir psixoloji dramatik bir deyərdik ki, sanki bir tragediyaları yaradacaq bir insanlar dünyaya gəlir. İnsanlar yetişir. Bax, məsələ bundan ibarətdir. Dünyanın sevincidir körpələr. Bəşəriyyəti bu sevincdən məhrum etməyin, böyüklər. Onların al-əlvan dünyasını əllərindən almayın. Oyuncaq verin onlara, bomba yox. Əyləncə verin onlara, ağlaşma yox. Gülüş verin onlara, gözyaşı yox. Verilənlərin bir gün qayıdacağı və qaytarılacağı bir məqamda olur. Olumlu, ölümlü dünya kimi. Bunu unutmayın. Qətore Nəbiyeva, Nurlan Şahbazov, Space. Rusiyanın